Xırdalan şəhərinin tam olaraq mərkəzində, 1.5 sot torpaq sahəsində, tam mülkiyyət kupçalı, həyətinə bir neçə avtomobil daxil olan geniş həyətli, bir daha qeyd edirəm, tam mülkiyyət kupçalı super bir həyət evi təqdim edirəm sizlərə, dəyərli izləyicilər. Yerləşmə yeri ideal bir ərazi. Xırdalan şəhərinin tam mərkəzi, 3 nömrəli məktəbin yaxınlığı, 2 saylı notariusun yaxınlığı, Bakı-Sumqayıt yoluna tam yaxın bir ərazidə, ideal bir ərazi, mərkəzdə çox gözəl bir həyət evi. Kürsülü, zirzəmili, kənarlarına rahatlıqla keçib fırlanmaq mümkündür, evin ətrafını rahatlıqla gəzirsiniz. Baxın bu şəkildə görürsünüz, bütün evlərlə məsafə qorunub. Ərazidə bütün kommunallar fasiləsiz olaraq verilir. Bu da zirzəmisidir, dəyərli izləyicilər. Zirzəmisi də bir neçə otaqdan ibarətdir. Qupquru bir ərazidir, dəyərli izləyicilər. Düzdür, bu ərazidə nəm olan küçələr var, amma bu küçə həqiqətən də gözəl bir küçədir. Quru bir ərazi. Çünki 3 nömrəli məktəbə tam olaraq yaxın bir ərazidədir. Yerdən də gördüyümüz kimi bir neçə pillə ilə qalxırsan. Burada nəzərdə tutulub kombinin quraşdırılması. Bir daha həyətimizə baxırıq. Belə bir gözəl həyət. Daxil oluruq evin içərisinə. Daxil olduq evimizin daxilinə. İlk olaraq solda bizim mətbəx qarşılayır. Mətbəx mebeli ilə də təchiz olunub evimiz. İrəliləyirik. Sağda geniş bir yataq otağı. 2 pəncərəsi var. Bütün pəncərələrin də qarşısı açıqdır, dəyərli izləyicilər. Pəncərələrin qarşısında heç bir maneə yoxdur. Bütün pəncərələrin qarşısı tam olaraq açıq. Burada yerləşir sanuzel qovşağı. Gördüyümüz kimi. İrəliləyirik. Daha bir kiçik yataq otağımız burada var. Qoşa daş, bünövrə beton karkas. Çox möhtəşəm, keyfiyyətli bir həyət evi təqdim edirəm sizlərə, dəyərli izləyicilər. Sonda isə sizlərə evimizin gözəl, geniş bir ölçüdə skvaznoy pəncərə ilə, yəni yelçəkən pəncərə ilə bir qonaq otağını təqdim edirəm. Təxminən 30 kvadrat metrə yaxındır, geniş ölçüdə. İşıqlı, gözəl təmirli, kupça tam mülkiyyət, torpağın və evin kupçası hazır əldədir. Birbaşa alqı-satqıya hazırdır. Evimiz alqı-satqı günü alıcıya təhvil verilir. İdeal təmirli qoşadaş. Ətraflı məlumat üçün bizimlə əlaqə saxlayırsınız. Satışda olan əmlaklarınız barədə bizə məlumat verə bilərsiniz. Dəyərli izləyicilərim, bu günə bu qədər. Növbəti çəkilişlərdə görüşənədək.